İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Bu cür xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Dünən sərhəddə gərgin vəziyyət idi, amma açıqlanan nəticələrə görə hələ də ölü, yaralı və əsir düşənlərin dəqiq sayını bilmirik. Bunu erməni deputat Naira Zöhrabyan deyib. O bildirib ki, komandirlərlə danışsa da tam cavab ala bilməyib, hər şey çox dumanlıdır. Ermənistan yenə də gizli siyasətini ortaya qoyur, hökumət ölü və yaralı sayını gizlədir.